Əmək pensiyaları haqqında qanuna əsasən yalnız əmək pensiyaları deyil, həmçinin vətəndaşların pensiya kapitalı da indeksləşdirilərək hər il artırılır. Sözügedən qanunun müvafiq maddəsində qeyd olunur ki, sığorta olunanların fərdi şəxsi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalı ildə bir dəfə istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq indeksləşdirilir. Missiyas xəbər verir ki, bu barədə deputat Vüqar Bayramov Facebook hesabında paylaşım edib. Yəni pensiya kapitalları 2025-ci ildəki illik inflyasiya səviyyəsinə uyğun olaraq artırılır. Dövlət Statistika Komitəsinin son məlumatına görə 2025-ci ildə illik inflyasiya səviyyəsi 5,6% olub. Bu o deməkdir ki, vətəndaşlarımızın 1 yanvar 2026-cı il tarixinə olan pensiya kapitalları 5,6% artırılacaq. Belə ki, əgər vətəndaşın 40 min manat pensiya kapitalı varsa, onun yığımına 2240 manat əlavə olunacaq. Nəticədə həmin vətəndaşımızın pensiya kapitalı 42240 manat olacaq deyə deputat bildirib. Vüqar Bayramovun sözlərinə görə pensiya kapitalının indeksləşdirilərək artırılması ilə bağlı gələn ayın əvvəlində Azərbaycan prezidenti tərəfindən sərəncamın imzalanacağı gözlənilir. Bununla da istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq sığorta olunanların fərdi şəxsi hesabının sığorta hissəsində 2026-cı ilin yanvarın 1-nə qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsi həyata keçiriləcək. Pensiya kapitalının indeksləşdirilməsi ilə pensiyaların indeksləşdirilərək artırılması eyni anlama gəlməməlidir. Pensiya kapitalı inflyasiya səviyyəsinə, əmək pensiyaları isə əvvəlki ildə orta aylıq əmək haqqına artım faizinə uyğun olaraq artırılır. Pensiya kapitalında artım 5,6% olsa da, əmək pensiyalarının 9,2% artacağı gözlənilir, deyə Vüqar Bayramov əlavə edib. İlahə Qəmbərli, Heydər Həsənli, Missiya TV.